Axşamınız xeyir olsun əziz izləyicilər. Bugün 25 iyul 2023-cü il saat 19:01 növbəti canlı yayınımıza başlayırıq. Canlı yayınımızın mövzusu Qərbi Azərbaycanlılar icması və bununla əlaqədar bizim aparmış olacağımız fəaliyyətlər və sizin bu fəaliyyətlərdə iştirakınız haqqında danışacağıq. Deməli, bəri başdan telefon nömrəmizi xatırladıram. WhatsApp nömrəmizi +7 926 887 88 33 telefon nömrəmiz artıq 15 ildən bu yana Rusiyadan bu yana dəyişmədiyi üçün eyni nömrəni istifadə etməyə davam edirik. Deməli, efirimiz başlamışdır və WhatsApp qrupumuzu xatırladıram ki, bununla əlaqədar WhatsApp qrupumuz da var. WhatsApp qrupumuzdakı iştirakçılara xatırladıram və bu dəqiqə mən onlara bir canlı yayından bir video göndərəcəm ki, deməli, canlı yayınımız başlamışdır. YouTube kanalında buyurun, gəlin, iştirak eləyin, öz fikrinizi bildirin. WhatsApp-a zəng eləyib səsli olaraq iştirak eləmək mümkündür. Bunu biz göndərdik WhatsApp qrupumuza. Deməli, belə, söhbət nədən gedir? Bilirsiniz ki, son aylarda, son illərdə Azərbaycanın qərbi, Ermənistandan qovulmuş qərbi Azərbaycanlıların taleyinə çox ciddi önəm verilməlidir. Qərbi Azərbaycanlılar icması yaradılmışdı və onların ana yurduna geri qayıtması, yəni Qərbi Azərbaycana geri qayıtması müzakirə edilir. Ermənistandan bu tələb edilir və necə ki, ermənilər Azərbaycanda yaşamağı arzu edirlər Qarabağ bölgəsində, eləcə də biz öz dədə-baba torpaqlarımıza geri qayıtmağı arzu edirik. Xatırladıram ki, mən şəxsən Azərbaycan vətəndaşı olaraq atam Qarabağdan, Füzuli bölgəsindəndir, anam isə Qərbi Azərbaycandandır, amma onların köçüşü ta 40-cı illərdə Stalinin əmri ilə məcburi olaraq köçürülmüş, Qərbi Azərbaycandan Qazax bölgəsinə köçürülmüşlərdəndir və bizim əsas məqsədimiz burada 1987-88-ci illərdən başlayaraq müasir Ermənistandan, yəni tarixi Qərbi Azərbaycan torpaqlarından köçürülmüş insanların taleyini işıqlandırmaq, onları beynəlxalq səviyyəyə çatdırmaq və bununla əlaqədar virtual muzeyi yaratmaq, virtual muzeyi mümkün olduğu qədər internetdə yayımlamaq və Qərbi Azərbaycanlıların probleminə beynəlxalq səviyyədə diqqət çəkməkdir. Çünki ermənilər bunu tamamilə başqa cür qələmə verirlər. Ermənilərin propagandası nələr deyir? Erməni propagandası onu deyir ki, biz Qərbi Azərbaycandan köç etmiş Azərbaycanlılara çox sayıda, küllü miqdarda, milyonlarca dollar vəsait ayırmışıq. Onlar çox rahat şəkildə öz evlərini tərk ediblər. Heç bir müqavimət olmayıb, heç bir təzyiq olmayıb. Sadəcə olaraq Sovet İttifaqının daxilması ərəfəsində bölgədə geopolitik vəziyyətin dəyişməsinə əlaqədar Azərbaycanlılar öz torpaqlarını, yəni ki, dədə-baba torpaqlarını tərk etməyə məcbur qaldılar və biz onları köməklik göstərərək bu vəziyyəti mümkün olduğu qədər onlara asanlaşdırmışıq. Bu erməni propagandasının fəaliyyətidir, amma əslində nələr olubdur? Xatırlayın Kafan hadisələrini, xatırlayın Masis hadisələrini, yəni Azərbaycanlıları müddət verirdilər. Bu müddət ərzində ölkəni tərk eləməlisiniz. Tərk eləmədinizsə ölüm, hədə-qorxu və s. və ilaxıra. Onun üçün gəlin bu haqqda biraz müzakirə aparaq. Proyektimiz haqqında gəlin məlumat verim. Deməli, hər kəsin çox yaxşı tanıdığı deməli qeyri-hökumət təşkilatlarına dəstək agentliyi var. Azərbaycanda uzun illərdir fəaliyyət göstərir və çox sayıda proyekti dəstəkləyir. Qeyri-hökumət təşkilatlarına dəstək agentliyinin köməkliyi ilə Beynəlxalq Avrasiya Mətbuat Fondu deyilən bir təşkilat var. BMT-nin, yəni Birləşmiş Millətlər Təşkilatının məşvərətçi statusuna sahib çox nadir təşkilatlardan biridir. Həm də Azərbaycanda çox nadir təşkilatlardan biridir. Dünyada hələ demirəm. Və bu təşkilatın bir əməkdaşı olaraq, jurnalist Fuad Abbasov olaraq biz Qərbi Azərbaycanlıların virtual muzeyinin yaradılması və bunu internet vasitəsilə dünya ictimaiyyətinə çatdırılması proyektinə başlamışıq. Proyekt Amerikada yerləşən, New Yorkda yerləşən və Igor Kortler adlı
bir şəxs ilə əməkdaşlıq aparılaraq həyata keçirilir. Və bu əməkdaşlıq nədən ibarətdir? Igor Kotler bizə bu fəaliyyətlərin aparılması üçün müəyyən bir anket sorğusu hazırlayıb və bu anket sorğusu ingilis dilindədir. Biz bunu doldururuq. Müəyyən sayda minimum 200 nəfər, amma 2000 nəfər də ola bilər. O sizin aktivliyinizdən asılıdır. Minimum 200 nəfər, maksimum 2000 nəfər. Baxın, efirimizdə nə qədər adam var? Efirimizdə hələ ki 20 nəfər var. Baxın, 20 nəfər, 200 nəfər, 2000 nəfər. Hamısı 2 ilə başlayır. Amma ki, heç olmasa aktiv şəkildə like işarətinə bassaq, efirimizi ilərlətsək, heç olmasa daha çox izləyici kütləsinə çatdırmış olaraq fikirlərimizi və beləcənə də həm şərhlərinizi yaza bilərsiniz, şərhləri də oxuyacağım, həm də ki, iştirak edə bilərsiniz. Və biz nə edəcəyik? Biz bu məlumatları toplayırıq, onlar haqqında bir virtual muzey yaradırıq və bu virtual muzeyi mümkün olduğu qədər dünya ictimaiyyətinə çatdırmaq üçün Amerikada yerləşən Holokost muzeyinə yerləşdiririk, onlarla inteqrə edirik və daha sonra da bütün dünya ictimaiyyətinin xəbəri olur ki, 87-ci ildən başlayaraq 92-93-cü ilə qədər Azərbaycana köçmüş vətəndaşların aqibəti necə olubdur, necə köçürülüblər, Ermənistandan daha doğrusu necə qovulublar. Burada köçməkdən söz gedə bilməz, burada ancaq qovulmaqdan söz gedə bilər. Və bütün bunlar hamısını biz virtual muzeydə yerləşdirəcəyik. Həm video materiallar olacaq, həm foto materiallar olacaq. Eyni zamanda anket dolduracağıq. Gəlin elə başlayaq anket sorğusundan. Nələr olacaq anket sorğusunda? Xatırladıram nömrəmizi, üstəgəl 7 926 887 88 33. Bu bizim WhatsApp nömrəmizdir. Ürək istəyən hər kəs bu nömrəyə zəng edərək fikirlərini bildirə bilər. Mən bu nömrəni efirə, canlı yayına yazıram. Hər arzu edən hər kəs zəng edə bilər. Bilirsiniz, bizim efirimiz açıq efirdir. Hər hansı bir məhdudiyyət yoxdur. Hər kəs öz fikrini bilə söyləyə bilər. Deməli, yazırıq bura WhatsApp üstəgəl 7 926 887 88 33. Yəni nömrəmiz rus nömrəsidir. Niyə? Çünki uzun illərdən bu yana Rusiyada yaşamışam. Nömrəm dəyişməyibdi. Azərbaycanda da nömrəm var əlbəttə ki, amma bu nömrəni uzun illər istifadə etdiyim üçün yenə də eyni nömrədən sizə yazmağa, əlaqə saxlamağa davam eləyirəm. Amma ki, vacib deyil ki, Rusiyadan yazasınız. Dünyanın dörd bir yanından WhatsApp istifadə edən izləyicilərimiz, mən baxıram, Qazaxıstandan iştirak var, Özbekistandan iştirak var, müxtəlif ölkələrin kodlarını görürəm WhatsApp qrupumuzda. Baxın, nömrəni yazdım bura. Buyurun, iştirak eləyin, zənglərinizi eləyin. Mən sizə hələlik bizim proyektin deməli sorğusu ilə tanış eləyim. Sorğu əlbəttə ki, ingilis dilindədir. İngilis dilindədir. Bax, belə bir sorğumuz var. Azeri Refugees Experience Interview Pre-Interview Questionnaire. Yəni nə deməkdir? Suallardır və bu suallar anket şəklindədir. Biz bunu dolduracağıq. Doldurduqdan sonra New York'a göndərəcəyik. New York'da deməli Holokost muzeyində bunu yerləşdirəcəyik və bu şəkildə Qərbi Azərbaycan icmasının problemlərini, oradan qovulmuş Azərbaycanlıların taleyini dünya ictimaiyyətinə çatdırmaq yönündə fəaliyyət aparacaq. Xatırladıram ki, fəaliyyət Azərbaycan Respublikası Qeyri-Hökumət Təşkilatına Dəstək Agentliyi vasitəsilə, yardımı ilə Beynəlxalq Avrasiya Mətbuat Fondu tərəfindən həyata keçirilir və mən də bu proyektin rəhbəri olaraq sizinlə bax bu efiri keçirirəm. Deməli, görürsünüz ekranlarınızda ingilis dilində 30 səhifədən ibarət anket sorğusudur. Və mən istəyirəm ki, həm siz izləyicilərimiz, həm sizin tanış, biliş, qohum, qardaş kim varsa Qərbi Azərbaycanlı olan 87-ci ildən başlayaraq öz doğma dədə-baba yurdunu məcburən tərk etdirilmiş Azərbaycanlılar bu anket sorğusunda iştirak eləsinlər. Nə qədər çox doldursaq bizim üçün o qədər baş ucalığıdır və bütün bunlar hamısı dünya ictimaiyyətinə çatdırılacaq. Və sizin taleyiniz hansı ki, ermənilər tamamilə fərqli yöndən çatdırmağa çalışırlar dünya ictimaiyyətinə, ən doğru şəkildə ilkin, necə deyərlər, informasiya olaraq bütün dünya ictimaiyyətinə çatdırılacaq. Əlbəttə ki, çoxları ingilis dilini bilmir və bunun üçün biz eyni anketin Azərbaycan versiyasını hazırlamışıq, Azərbaycan dilində versiyasını hazırlamışıq
Biraz böyüdüm ki siz onu yaxşı görə biləsiniz. Bəli, bax belə. Azərbaycanlı qaçqınların təcrübəsi yazılıbdır. Müsahibə verən şəxs müsahibədən öncəki sorğu şəklində. Deməli, bu anket sorğumuzun yazılı formasıdır. Nələr var burada? Deməli, ümumi müsahibə təfərrüatları, müsahibə verən şəxs haqqında məlumatlar, uçuşdan öncəki həyat yazılıb, amma uçuş deyil, köçdən öncəki həyat, yəni köçürülməkdən öncəki həyat, yəni Ermənistandakı həyat, necə yaşayırdınız, nələriniz var idi, işiniz nə idi, həyatınız necə idi, ailənin keçmişi haqqında məlumat, ata, ana, bacı, qardaş, həyat yoldaşı, uşaqlar, nəvələr, geniş ailə üzvləri, ailənin şəxsiyyəti və bütün bu məlumatlar bax burada anket sorğusu şəklində biz doldurmalıyıq mütləq şəkildə. Bu Amerikadan Holocaust muzeyinin rəhbəri, virtual muzeyin rəhbəri Igor Kotlerin bir tələbidir və biz bunları mütləq şəkildə həyata keçirməliyik. Görürsünüz, yəni bax bu müsahibənin elə bir anket formasıdır. Biz bunu bu şəkildə dolduracağıq. Çox sayda xanalar var, bu xanələri doldurmaq lazımdır. 30 səhifədən ibarət olmasına baxmayaraq tez bir zamanda doldurulur. Niyə? Çünki səhifələr böyükdür, geniş yer verilibdir. Sadəcə orada bəzi məqamlar doldurulmalıdır, necə deyirlər, qaliçka qoyulmalıdır, deməli, dəyişikliklər edilməlidir. Bütün bunlar hamısı hazır olduqdan sonra biz video intervyuya başlayacağıq. Video intervyu nədən ibarət olacaq? Orada yaşayan Azərbaycanlıların başına gələn bütün hadisələr biz istəyirik ki, video şəklində bizə başa salınsın. Kimlər, nələr yaşadınız, necə qovuldunuz, neçə gün vaxtınız oldu, kimlər götürdünüz yanınıza, kimlər orada qaldı, malınız, mülkünüz, yəni bütün bu məlumatlar bizdə olmalıdır. Bütün bu məlumatları biz dünya ictimaiyyətinə çatdırmalıyıq. Yəni biz susduqca əlbəttə ki, bizim əvəzimizə bunu heç kim həyata keçirməyəcək və uzun illər boyunca bunu heç kim həyata keçirməyib. Əlbəttə ki, kiçik fəaliyyətlər olub, lokal fəaliyyətlər olub. Kimi məsələn Rusiyada bir cəmiyyət yaradıb, kimisi Azərbaycanda kiçik cəmiyyətlər yaradıb. Amma bu dəqiqə Qərbi Azərbaycan icması dövlət tərəfindən, respublika miqyasında, prezident tərəfindən dəstəklənən bir fəaliyyətdir və bu fəaliyyəti biz genişləndirməliyik. Biz geniş kütlələrə yaymalıyıq. Geniş kütlələrə yaymanın da ən başlıca yolu internet, sosial şəbəkələrdir. Və yenə də xatırladıram ki, WhatsApp nömrəmiz üstəgəl 7926 887 88 33-dür. Ürək istəyən hər kəs əlaqə saxlaya bilər, WhatsApp vasitəsilə zəng eləyə bilər, öz fikirlərinizi deyə bilərsiniz. Və mən yenə də xatırladıram ki, bu fəaliyyət Azərbaycan Respublikası qeyri-hökumət təşkilatlarından, yəni QHT-lərə dəstək agentliyi tərəfindən Beynəlxalq Avrasiya Mətbuat Fondu ilə əməkdaşlıq nəticəsində həyata keçirilir. Amerikada, New Yorkda yerləşən Holocaust muzeyi burada aktiv iştirak etməkdədir. Holocaust muzeyinin yaradıcılarından olan Igor Kotler bizə aktiv dəstək göstərməkdədir və biz bütün bunları hamısını internet, sosial şəbəkələr vasitəsilə yayımlayaraq mümkün olduğu qədər çox sayda Qərbi Azərbaycanlını bu proyektimizə dəvət edəcəyik və çox sayda insanın taleyi haqqında dünya ictimaiyyətinə məlumat verəcəyik. Sadəcə bir məqama toxunmaq istəyirəm. Holocaust muzeyinin səhifəsinə daxil olun. O səhifədə bir axtarış yeri var, yəni search, poisk bir yeri var. Orada bir erməni soyqırımı ingiliscə, rusca yazın. İngiliscə yazsanız daha yaxşı olar. Görün, erməni soyqırımı haqqında nə qədər material var. Əllərinə keçən yalan, doğru, yerli, yersiz, nə varsa hamısını yerləşdiriblər Holocaust muzeyinə. Ermənilər. Ermənistanda yaşayanlar, Amerikada yaşayanlar, Avropada yaşayanlar. Yəni bilirlər ki, Holocaust muzeyi Yahudilərlə əlaqədardır. Ora çox sayda insanlar girir, daxil, ora istinad edirlər və bunu bilə-bilə çox sayda məlumat yayınlayıblar, yerləşdiriblər. Amma bir Azərbaycanlıların soyqırımı yazın, Azərbaycanlı qaçqınlar yazın, Azərbaycanlıların köçü yazın. Heç bir material çıxmır. Heç bir material çıxmır. Niyə? Çünki biz bu işlə məşğul olmamışıq. Biz bu işə heç vaxt önəm verməmişik. Bizə görə bunu sanki kimsə bizim əvəzimizə eləməlidir. Amerikada Amerikalılar eləməlidir. Avropada Avropalılar eləməlidir. Biz özümüzə bu işi məşğul olmasaq heç kim bizi bu işdə
köməklik göstərməyəcək. Onun üçün çox xahiş edirəm, aktiv şəkildə iştirak eləyin. WhatsApp nömrəmi yazmışam. Arzu edən hər kəs WhatsApp nömrəmi yazaraq o qrupa daxil ola bilər. Amma mütləq şəkildə Qərbi Azərbaycanlı olmanız şərtdir. Çünki biz intervyu alacağımız adamların həyat hekayəsi bizə lazımdır. Onlar bizə açıq şəkildə başlarına gələn hadisələri bildirməlidirlər. Nə oldu, nə bitdi, bütün hər şeyi biz açıq şəkildə sosial şəbəkələr vasitəsilə çatdırırıq insanlara və bu virtual muzeyi yaratdıktan sonra sizin haqqınızda məlumatlar artıq dünya ictimaiyyətinə yayılacaq və dünya ictimaiyyəti Qərbi Azərbaycanlı icması, Qərbi Azərbaycandan köçə məcbur edilmiş vətəndaşlar haqqında məlumatlar olacaqlar. Bəli, əziz izləyicilər, yenə də xatırladıram ki, anket sorğumuz olacaqdır. Anket sorğumuz 30 səhifədən ibarətdir. İştirak eləmək istəyən hər kəsi dəvət edirik və bu dəvət əlbəttə ki, sadəcə Azərbaycana aid deyil. Azərbaycandan xaricdə yaşayan Rusiyada, Qazaxstanda, hər hansı Avropada, Amerikada, harda yaşamınızdan asılı olmadan bu anket sorğusunu mən sizə internet vasitəsilə göndərməyə hazıram. Siz bu anket sorğusunu doldurursunuz. Ondan sonra istəyirsiniz internet vasitəsilə, Skype vasitəsilə, canlı görüşmələr vasitəsilə əlaqə saxlayırıq və video çəkiliş, intervyunu hazırlayırıq, virtual muzeyimizi hazırlayırıq və internet vasitəsilə, Holokost muzeyi vasitəsilə dünya ictimaiyyətinə çatdırırıq. Mənim deyəcəklərim bu qədər. Çox təəssüf olsun ki, internetdən zənglər gözlədim, WhatsAppdan zənglər gözlədim. Zəng eləyən olmadı və yaxud da ki, bəlkə olubdu, yox, zəng eləyən olmadı. Hələ təzə-təzədir, biraz sonra aktivləşəcək hər halda. Bu efirimiz bu qədər davam eləsin, nə qədər oldu, baxaq, 25 dəqiqə, demək olar ki, yarım saat. İndilik efirimizi sonuçlandırıram. Efirin materialları həm YouTube səhifə, onsuz da YouTube'da efirimiz bütün səhifələrdə, bütün sosial şəbəkələrdə yayımlanacaq. Aktiv şəkildə iştirak eləmənizi xahiş edirəm. Xahiş edirəm, laqeyd qalmayın. Öz taleyinizdir, öz həyatınızdır, özümüzə aid bir şeydir. Yəni bunu bizim əvəzimizə heç kim eləməyəcək. İndilik sağollaşıram. Sağ olun, salamat qalın. Gələn görüşlərə qədər.